Azərbaycanın keçirdiyi hərbi parad 44 günlük müharibənin nöqtəsidir. Bu, Azərbaycan ordusunun gücünün göstəricisidir. Bunu real açıklamasında Rusiyanın Milli Müdafiə Jurnalının baş redaktoru, hərbi ekspert Igor Karotchenko dedi. Parad Pobeda, который прошел сегодня в Баку, он ставит точку. Bakıda keçirilən zəfər paradı Azərbaycanın qələbəsi və Ermənistanın təslim olması ilə sona çatan 44 günlük müharibəyə nöqtə qoydu. Müasir tarixdə belə qəbul edilib ki, hərbi paradlar dövlətin nüfuzunu nümayiş etdirən geniş miqyaslı və əlamətdar hadisələrdir. Bakıda düzenlenen parad çox layiqincə və möhtəşəm şəkildə keçdi. Müasir Azərbaycan ordusunun gücü nümayiş etdirildi. Была показана мощь современной азербайджанской армии. Hərbi ekspert qeyd etdi ki, müasir tarixdə Azərbaycan 30 il işğaldan sonra ərazi bütövlüyünü bərpa edən yeganə ölkədir. Безусловно, это событие даже не регионального, я считаю, международного масштаба. Bu tədbir regional deyil, dünyanın bir çox ölkəsində izlənilən beynəlxalq miqyaslı bir tədbirdir. Azərbaycan müasir tarixdə təxminən 30 il işğaldan sonra ərazi bütövlüyünü və suverenliyini bərpa edə bilən yeganə ölkədir. Bu, görünməmiş bir hadisədir. Bu hadisəni həm Azərbaycanın dostları, həm də düşmənləri bir mənalı şəkildə müstəsna hal kimi qiymətləndirir. İkinci Qarabağ müharibəsində Azərbaycan ordusunun zabit əsgərlərinin şücaətini də xüsusi vurğulayan ekspert bildirdi ki, Azərbaycan ordusu düşməndən qat-qat üstün idi. Meydanda Azərbaycan və Ermənistan orduları döyüşürdü. Ermənistan ordusu müasir silahlardan istifadə edirdi. Ancaq real döyüşlərdə Azərbaycan zabitləri və əsgərləri döyüş keyfiyyətlərinə, mənəvi ruh yüksəkliyinə görə düşməndən dəfələrlə üstün idilər. Azərbaycanın ilk növbədə pilotsuz uçuş aparatları sayəsində qələbə qazandığı deyilir. Amma bu, həqiqətin yalnız bir hissəsidir. Biz şou uğrunda döyüşlər də gördük. Burada Azərbaycan xüsusi təyinatları yalnız daşıya biləcəkləri silahları gətirdi. Çünki yol dağlıq və meşəli ərazilərdən keçirdi. Döyüş texnikanın dəstəyi olmadan baş tutdu. Azərbaycanlılar üzbəüz şiddətli döyüşlərdə düşmənin üzərində sarsıcı qələbə qazandılar və ermənilər məğlub oldu. Bu da ordunun keyfiyyətinin və əsgərlərin mənəvi gücünün göstəricisidir. Это тоже показатель качества армии и качества морального духа бойцов. Игорь Karotchenko açıqlamasında həmçinin Azərbaycan ordusunun 44 gün ərzində göstərdiyi döyüş qabiliyyətinin və hərbi taktikanın hərb tarixində xüsusi yer tutacağını da xüsusi vurğuladı.